Kanada'da oğurluq avtomobilləri Azərbaycana göndərmək istəyən qruplaşma üzvləri həbs edilib. York regional polisi son 2 ay ərzində bəzi şəhərlərdə silsilə axtarışlardan sonra oğurlanmış 52 avtomobili tapdığını bildirib. Hadisə Azərbaycana gətirilən avtomobillərlə bağlı narahatlığı yenidən qabardıb. Üçüncü və dördüncü, hətta ikinci əl avtomobilləri idxal edən zaman burada sahiblərinin davranışları, onun avtomobillə necə rəftar etməsi, qəza keçirtməsi, bu və digər hallar biraz yəni görsənmir, ikinci plana keçir. Onun üçün də mütləqdir ki, ayıq-sayıq olmaq lazımdır. Onun parametrlərini düzgünlüyünü əmin olmaq lazımdır. Avtomobillərin mühərrik və şasilərindəki nömrələri dəyişmək asandır. Lakin beynəlxalq standartlara əsasən avtomobillərdə eyniləşdirmə nömrəsi olur. Bu nömrəni dəyişmək isə çətindir. Ona görə də avtomobil alarkən həmin nömrəyə diqqət yetirmək lazımdır. Məlumatın dəyişdirilməsini çətinləşdirir və məsələn, son illərdə dünyada belə bir təcrübə yaranıb, bunu portala yerləşdirirlər. Taksi Azərbaycanda oturub, son avtomobilin harada istehsal olunduğunu, hara getdiyini, hansı bölgədə qeydiyyata düşdüyünü bunu da izləmək. Əksər hallarda oğurlanan avtomobillər hissələrə bölünərək satılır. Çünki bəzən bu daha sərfəlidir və cinayəti gizlətməyə imkan verir. Avtomobil oğurluğu hadisəsinə görə cinayətin törədildiyi ölkənin qanunvericiliyinə uyğun məsuliyyət nəzərdə tutulur. Oğurlanan avtomobil beynəlxalq axtarışa verildikdən sonra aparıldığı ölkədə də məsələ ilə bağlı tədbir görülə bilər. Azərbaycan Respublikası Cinayət Məcəlləsində bununla bağlı maddə yer alır. Təbii ki, Azərbaycan Respublikasında da həmin şəxslər cinayət məsuliyyətinə cəlb edilə bilər və Cinayət Məcəlləsinin 194.1-ci maddəsi ilə deməli məsuliyyət nəzərdə tutulmuş həmin məsuliyyət 3000 manatdan 6000 manata qədər cərimə, 3 ilədək müddətə azadlığın məhdudlaşdırılması və ya deməli 4 il müddətinə qədər azadlığın məhrum etmə ilə cəzalandırıla bilər. Oğurluq avtomobilin Azərbaycana gətirilməsi əvvəlcədən əlbir olmuş bir qrup şəxs tərəfindən həyata keçirildikdə isə 3 ildən 6 ilə qədər həbs cəzası nəzərdə tutulur. Orxan Aslan, Tural Əlizadə, APA TV.